Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Lənkəranda bir nəfər dənizdə batma təhlükəsi ilə üzləşib. APA'nın Cənub Bürosunun verdiyi məlumata görə, axşam saatlarında Lənkəran rayonunun Sütəmurdov kəndindən dənizin nəzarət olunmayan hissəsində bir nəfərin boğulma təhlükəsi ilə üzləşməsi barədə fündə məlumat daxil olub. Daxil olan məlumat əsasında Nazirliyin Cənub Regional Mərkəzinin sularda xilas etmə dəstəsi əraziyə cəlb olunub. Məlum olub ki, boğulma ehtimalı olan Gənc Vətən Müharibəsi qazisi Lənkəran rayonunun Cil kənd sakini 1999-cu il təvəllüdlü Fərid Qulamoğlu Yaqubzadədir. Görülən tədbirlər nəticəsində Əf Yaqubzadə huşsuz vəziyyətdə sudan çıxarılıb. Faktla bağlı araşdırma aparılır.